Gülüş var ürəkdən gəlir dodağa. Gülüş var kinayə, isteza olur. Gülüş var körpəyə layla kimidir. Gülüş var ürəkdən ürəyə dolur. Sənin gülüşün də tamam başqadır. Dodaqdan çıxmamış dolur qəlbimə. Elə bir gözlərin dil açıb deyir, toxunma sən Allah bu sarısına. Hər dəfə güləndə gözün yol çəkir. Elə bil ox olur, çatılır qaşlar. Sənin gülüşünlə canlanır hər yan, səmən gözəlləşir, gül açır daşlar. Vallah bu gülüşlə alıb ağlımı, axırda salarsan çöllərə məni. Mən sənə hər zaman çiçəyim dedim, sən isə qıskandın güllərə məni. Hər dəfə baxdıqca yanaqlarına, sanki dağ laləsi zambaq görürəm. Hamıya dar gələn qara dünyanı, sənin gözlərində dümmaq görürəm.